Daxili İşlər Nazirliyinin Baş Mühafizə İdarəsinin Xaçmaz rayon mühafizə şöbəsinin əməkdaşları xidmətə ərazidə yerləşən mağazaların birindən oğurluq edən şəxsi iş başında saxlayıblar. Bu Xaçmaz rayon sakini Sərxan Qabulovdur. Adı çəkilən şəxs səhər saatlarında rayon ərazisində yerləşən qızıl mağazasına qanunsuz daxil olub və orada içərisində pul və sənədlər olan seyfi oğurlayaraq hadisə yerindən uzaqlaşmağa cəhd edib. Lakin onun bu əməlinin qarşısı həmin ərazidə xidmət aparan Xaçmaz rayon mühafizə şöbəsinin əməkdaşları tərəfindən alınıb. Sərxan Qabulov seyf və oğurluq zamanı istifadə etdiyi maddi sübutlarla birlikdə yaxalanaraq Xaçmaz rayon polis şöbəsinə gətirilib. Dindirilmə zamanı o, törətdiyi cinayət əməlini etiraf edib. Səhərcədə baladır, bir gedirdim, gedirdim bizim qızıl dükkanına, orada seyf var, seyfi götürdüm, çıxdım. Mühafizə polisləri mənə tutdu. Nə demək gedirdim, peşmanım. Hazırda faktla bağlı Xaçmaz rayon polis şöbəsinin istintaq bölməsində araşdırma aparılır.